Aza! Çağırışa qədərki hazırlıq fənni təhsil həyatının 10-11-ci siniflərində bütün məktəblərdə tədris edilir. Dərslər həftədə 2 dəfə olmaqla həm xüsusi siniflərdə, həm də açıq havada təlimlər şəklində keçirilir. Şagirdlərdə təsəvvür yaratmaq məqsədi ilə sinif hərbi mövzulu müxtəlif şəkillərlə təchiz olunur. Məktəblilər müvafiq dərsliklərdən istifadə edərək hərbi mövzuda biliklərə yiyələnirlər. Fənnin tədrisində məqsəd yetişən nəslə vətənpərvərlik ruhunun aşılanması, onların bu istiqamətdə yetişdirilməsidir. Bu fənnin məqsədi və vəzifəsi ondan ibarətdir ki, demək, şəxsi heyətə silahlı qüvvələrdə mövcud olan vəziyyət haqqında məlumat verilməsi, silahlar haqqında, şəxsi heyətin ümumi vəziyyəti haqqında bu kimi məlumatları şagirdlərə çatdırır. Şagirdlər nəzəri şəkildə öyrəndiklərini praktiki formada tətbiq edirlər. Açıq havada keçirilən dərslər sayəsində sıraya düzülmək, düzgün addımlamaq kimi vərdişlərə yiyələnirlər. Bununla yanaşı, məktəblərdə tir atıcılığı üçün də şərait yaradılır. Burada şagirdlərə çağırışa qədərki hazırlıq fənni çərçivəsində silahla davranış qaydaları öyrədilir. Nəticədə onlar silahı düzgün tutmaq, hədəfə dəqiq vurmaq kimi bacarıqlara yiyələnirlər. Şagirdlər demək, nəzəri silahlar haqqında, sıra nizamnaməsinin tələbləri haqqında, atıcı silahlar haqqında demək, məlumatlarının nəzəri şəkildə olması və praktiki onların real necə sökülməsi, yığılması, onların tətbiq edilməsi, sıra fəndlərində icrası. Yəni bu deməkdir ki, şagirdlərin bir əskəri vəzifələrini onlara çatdırmaq, gələcək bir döyüşçü kimi hazırlamaq, yəni ki, bu vəzifələr bundan ibarətdir. Məktəblilərin dərs prosesində öyrəndikləri hərbi yarış meydanlarında özünü göstərir. Gələcək döyüşçülər əzmlə mübarizə aparır, nəticədə uğurlara imza atırlar. Nigar Əliyeva, Fəzail Kamalov, Teleşəhər.